Dünyanın 120 ölkəsi arasında əməkdaşlığın inkişafında mühüm siyasi platform olan Qoşulmama Hərəkatı Azərbaycanın sədirliyi dövründə uğurlu və məhsuldar dövrünü yaşadı, daha da gücləndi. Hərəkatın parlament və gənclər şəbəkələrinin təsis olunması yeni dünya düzənində təsisatın fəaliyyətini xeyli genişləndirdi, rolunu və nüfuzunu artırdı. Hesab edirəm ki, indi institusional inkişaf istiqamətində daha çox addımların atılması üçün düzgün vaxtı və bu da öz növbəsində bizə beynəlxalq arenada maraqlarımızı qorumağa və əlbəttə ki, ölkələrimiz arasında həmrəyliyin gücləndirilməsinə kömək edəcək. 2019-cu ildə Qoşulmama Hərəkatında sədirliyə başlayan Azərbaycan həmrəyliyin və qarşılıqlı dəstəyin möhkəmləndirilməsi, təsisatın institusional inkişafı istiqamətində mühüm addımlar ataraq, üzv ölkələrin marağına uyğun qlobal təşəbbüslərlə çıxış etdi. Azərbaycanın sədirli səlahiyyətinin daha bir il uzadılması, üzv ölkələrin bu fəaliyyətə verdiyi yüksək qiymət və göstərdikləri böyük etimad idi. Azərbaycan Qoşulmama Hərəkatına sədri eləməsi əslində bu hərəkatın canlanmasına səbəb olan əsas amillərdən biri oldu. Xüsusilə də burada daha çox təşəbbüskarlıq çox önəm daşıyır və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin də bu istiqamətdə çox şaxəli təşəbbüskar fəaliyyəti bu qurumun özündə də müəyyən dərəcədə əvvəlki sükunəti ortadan qaldırdı. Dünya COVID-19'la sınağa çəkildiyi zaman Azərbaycan 80'dən çox üzv ölkəyə maliyyə və humanitar yardım təmin etməklə həm də peyvənd millətçiliyinə etirazını bildirdi. Bu haqlı tələbi Birləşmiş Millətlər Təşkilatı da dəstəklədi və aparılan mübarizə peyvəndlərin ədalətli paylanmasına mühüm təsir göstərdi. Beynəlxalq hesabatlara əsasən dünyada mövcud olan peyvənd dozalarının 75%-i 10 zəngin ölkə tərəfindən alındığı halda, aşağı gəlirli ölkələrdə isə peyvəndləmə 2%-dən azdır. Cari ilin mart ayında Azərbaycanın təşəbbüsü əsasında BMT-nin İnsan Hüquqları Şurasında Qoşulmama Hərəkatı adından peyvəndlərə bərabər və universal çıxışın təmin edilməsinə dair qətnamə qəbul edilib. Azərbaycanın təsisatda uğurlu fəaliyyətini şərtləndirən mühüm amillərdən biri ölkəmizin qlobal məsələlərlə bağlı açıq və prinsipial mövqeyiydi. Ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələrə qarşı sərgilənən selektiv yanaşmaya və ayrı-seçkiliyə qarşı mübarizə aparan Azərbaycanın haqlı mövqeyi də hər zaman üzv dövlətlər tərəfindən dəstəkləndi. 2020-ci ildə vətən müharibəsi dövründə BMT səviyyəsində Azərbaycanla bağlı bir qətnamə qəbul edilməsinə cəhd edilərkən, həmən bu təşkilata üzv dövlətlər bu məsələyə öz etirazlarını bildirdilər. Və burada eyni zamanda təkcə bu məsələ deyil, yəni Qarabağla bağlı, ermənilərin törətdikləri vəhşiliklərlə bağlı davamlı olaraq bu hərəkət çərçivəsində bəyanatlar qəbul edilib. Azərbaycanın Qoşulmama Hərəkatındakı uğurlu sədirliyi həm də ölkəmizin beynəlxalq münasibətlər sistemində qazandığı siyasi nüfuz, qlobal həmrəyliyə, əməkdaşlığa, təhlükəsizliyə verdiyi mühüm töhfənin nəticəsidir. Südabə Cahangirli, Elnur Orucov, ASTV Xəbər.